Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum müğənni Aslan Hüseynovun atası Elgizlə izlə proqramına açıqlama verib. Axşam az xəbər verir ki, o oğlu ilə bağlı xatirələrini bölüşüb və göz yaşlarını saxlaya bilməyib iki universiteti bitirmişdi. O rəhmətə gedəndə o yer qalmadı bizə zəng etməsin. Aslan çox yaxşı oğul idi. Gəldi ki gedirəm Gəncəyə. Dedim ki getmə, ana orada deyil. Getməyəcəm deyib amma gecə durub gedib. Mən də xəstə idim dedilər Aslan qəza keçirib. Sən demə onu dəfn belə ediblər. Hər gün deyirəm Aslan hardadır, niyə zəng etmir? Axırda mənə dedilər ki ata Aslan ölüb Allah rəhmət eləsin amin amin. Çox yaxşı insan idi, yeri cinnət olsun amin amin. Allah ailəsinə səbir versin amin amin.